Yaşa görə əmək pensiyasının alınması üçün tələb olunan sənədlər hansılardır? Oxu24.com oxuculara hüquqi yardım layihəsinə davam etdirir. Bu dəfə təqdim etdiyimiz mövzu yaşa görə əmək pensiyasının alınması üçün hansı sənədlər lazımdır? Yaşa görə əmək pensiyasının alınması üçün tələb olunan sənədlər hansılardır və onların təqdimat forması hansı qaydada həyata keçirilir? Xidməti həyata keçirən struktur bölmələr. Nazirliyin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun struktur bölmələrinə müraciət edə bilər. Xidmət üzrə daxil olan müraciətlərin formaları 1. Şəxsən 2. Nümayəndə vasitəsilə etibarnamə və ya qəyyum himayəçi olmasını təsdiq edən sənədin surəti. Donald Trump, çempion kimi düşün. Keçmiş ABŞ prezidentindən həyat və biznes dərsləri Azərbaycan dilində. Öz iddiasına görə Donald Trump'ın 10 milyard dollar sərvəti var. Kitab bizneslə bağlı qeyri-rəsmi dərs və sahə hesab olunur. Biznes kitabının hər başlığı cəlb edici, öyrədicidir. Kitabda zəngin olmağın qaydaları asan dillə izah olunur. Özünün həyatını və işini qurmaq, uğur qazanmaq istəyənlər bu kitabdan yararlana bilərlər. Kitabı aşağıdakı nömrə vasitəsilə əldə edə bilərsiniz.